Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Baril halaik ecmaîn. Baisil enbiya'i vel murselin ve salatu vesselam ala seyyidina ve nebiyyina ve tabibi kulubina ve şefii zunubina Ebu'l Qasim Muhammed. على آله الأطيبين الأمجدين المطهرين واللعنة الدائمة على أعدائهم وغاصب حقوقهم وقاتل نفوسهم ومنكر فضائلهم أجمعين. أما بعد، قال الحكيم في كتابه الكريم: ومن نعمره ننكسه في الخلق أفلا يعقلون. صدق الله العلي العظيم. أما بعد، عباد الله، usikum və nəfsi bi təqvəllah. Allah bəndələri, mömin qardaşlar, möminə bacılar, belə bir müqəddəs gündə, günlərin seyyidi, cümənin günündə, çağların, zamanların alisi, zöhrün azanında, Allah evi adlanan bu müqəddəs ocaqda özümü və sizi, insan evladın nicat verə biləcək, yeganə haqq yolu olan ilahi təqvaya dəvət edirəm. Və mütəal Allahdan istəyirəm ki, ilahi təqvanı həyat tərzi etməkdə cümləmizə yardımcı olsun. Huzurunuzda oxuduğum ayə-i kərimə Yasin surəsinin 68-ci ayəsidir. Mütəal Allah buyurur: və mən nuəmmiruhu nunəkkisuhu fil xalq əfəla yəqilun. Ayəni tərcümə eləməmişdən qabaq bir dənə bənzətmə ilə, bir dənə misalla sözümü demək istəyirəm. O da bundan ibarətdir: insanlar xarici ölkələrə səfər eləyəndə bir neçə gün orada huzuru olur, işin görür, gəzir, dolanır, hər bir məqsədlə gedib. Qaydanda elə ki, aeroportdan hazırlaşır öz ölkəsinə tərəf uçmağa, onda o ölkənin, getdiyi ölkənin o milli valyutası adamın cibində qalanda, indi istəyir qayıtsın. Baxır aeroportda görür oranın milli pulundan qalıb cibində biraz. Hər bir ölkəyə gedibsə, 3-4 dənə bunun çıxış yolu var. Biri budur, oranın pulu bir puldur ki, fikirləşir qaydandan sonra öz ölkəmdə bu pulu dəyişərəm. Məsələn, dollar kimi. Adamın cibində dollar qalanda narahat olmur, fikirləşir bunu Bakıda mı, Şəkidə mi, masalda mı dəyişərəm. İndi birdən dollar kimi öz ölkəsində də işlək olan bir pul olum ya. Onda müxtəlif çıxış yolları var. Biri budur, fikirləşir gedim, ya gələn il, ya gələn dəfə bura səfərə gələndə onda işlədərəm bu pulu. İndi birdən birinin gələn il, gələn səfər ora qayıtmaq məqsədi olmasa, fikirləşir, yox, gələnlərə verərəm. Məsələn, bəzi adamlar həccə ki gedir, qaydanda görəndə cibində Ərəbistanın pulu var, narahat olmur, fikirləşir, gələn masaldan kim həccə getsə verərəm, deyərəm, gəl Allah yolunda xərcləyərsən, düşən kimi orada bir çay içərsən. Amma bəzi pullar var mənim misalımda olduğu kimi, Bangladeş pulu kimi. Nə öz ölkəsində dəyişdirə bilməyəcək, nə inanmır bir də ora qayıdacaq, nə inanmır masalıdan kimsə ora gedəcək ki, verərəm orada xərcləyər. Orada yeganə çıxış yolu adamın zehninə bu gəlir. Uçuş öncəsi ki, yarım saat, 40 dəqiqə vaxtım var, bu puldan bəhrəli, səmərəli istifadə edeyim, keçim görüm o aeroport daxili dükanlarda nə satırlarsa, bundan alım, bu puldan canımı qutarım. Onsuz da neçə dəqiqədən sonra samalyot uçmağı ilə bu pulun bəhrəsi, faydası bitdi. Orada yeganə fürsət, yeganə çıxış yolu onu orada xərcləməkdir az müddətdə. Baxın, bəzən həyatda insanın ən azından son anda mı, son zamanda mı bəzi şeylərdən səmərəli, faydalı istifadə eləməyə şans var. Amma həyatda insana bir şey verilib ki, əgər ondan səmərəli istifadəni şəxsən başardın, başarıbsan. Başarmasın, nə bir də o sənə verilməyəcək, nə başqasına verə bilməyəcəksən Məkkə pılı kimi, o gedib orada xərcləsin. Başqa bir getdiyin diyarda da işləliyi yoxdur. O nədir? O ömürdür, insanın ömrü. Heç vaxt ömrün bir daha sənə verilməyəcək. Ömür adında səfər
özü də bir dəfə sənin üçün qabağa gəlməyəcək deyə ikinci ömürdə birinci ömrün qalığını işlədəcəksən. Özgəyə də verənməyəcəksən. Çünki bitib. Biri birinə dedi, dədün necədir? Dedi, ömrün bağışladı sənə. Dedi, ömrü olsaydı özü yaşayardı da. Ömür bir şeydir, başqasına da verə bilərsən. Onun barəsində bir dənə çıxış yolu var. O 4 dənə çıxış yol ki, o başqa ölkənin valyutası barəsində sadaladıq. Ömür barəsində bir dənə çıxış yolu var. O da bundan ibarətdir. Şəxsən o qalan müddətdən səmərəli istifadəni özün eləyəsən. Ömrün barəsində Qurani Kərimdə çox mətləblər yazılıb. Ömür sözünün əvvəl tərcüməsini eləyim. Ömür sözünün mənası abadlaşdırma deməkdir. İmran sözü ömür sözündəndir. Yəni abadlıq aparmaq. Təmir sözü ömür sözündəndir. Təmir, yəni ona həyat vermək, bir də onu abadlaşdırmaq. Ömürdür, imrandır, təmirdir. Bunlar hamısı eyni köklü, eyni mənalı sözlərdir. Niyə insana verilən bu həyatın adını Allah ömür qoydu? Səbəbi bundan ibarət idi. İnsan evladı gərək gələydi, bu həyatda onu abadlığa sərf eləyəydi. Nəyi abadlaşdırıydı? 1. Yaşadığı dünyanı abadlaşdırıydı. 2. Ahirətin abadlaşdırıydı. Yəni ömür adında ixtiyarımızda qoyulan şey fəqət insan həyatının abadlığına sərf olunmalıdır. İndi vay olsun o günə ki, bu abadlıq mayəsin insan xarablığa sərf edir. Biz adətən bir-birimizə Allahdan ömür diləyirik. Çox vaxt arzumuz budur, insanlara uzun ömür diləyirik. Yox. Ömür məsələsində uzunluq şərtdir, abadlıq şərtdir. Birdən biri görərsən, bir uzun ömür sürər, amma mənasız bir ömür. Abadlığı olmayan, xarab bir ömür sürər. Bir şey ki, xarab ola, abad olmaya, 5'in vur 15'e, onun uzunluğunun bir mənası yoxdur. Elə bil birinin şoranlıq torpağı var, istəyir orada əkinə ki. Nə fərqi var, 1 hektar ola, 100 hektar ola. 1 hektarı da əkinə yararsızdır, 100 hektarı da əkinə yararsız. O ki, insan ömrünün faydasıdır, onun abad olmasıdır. İslami mənbələrimiz, İslami maarifçiliyimizi bizi araşdıranda görürük, maraqlı budur. Peyğəmbərlər dualarında kimsəyə uzun ömür arzulamayıb. Bizdən fərqli olaraq. Peyğəmbərlər, imamlar insanlara dualarında faydalı ömür arzulayıblar. Əksi var. Hətta hədislərimizdə var, 70 yaşın barəsində hədislər buyurur ki, əsirullah filə ərz. Adam da 70'e çatandan sonra elə bil yer kürəsində Allahın əsiridir. Elə bil əsarətdir. Bunun mənası budur, adam 70 yaş oldu, hökmən daha ölməlidir. Yox, Allah verib insana ömrü, haçan verib, haçan məsləhət görər, alar. Amma uzun ömür adında İslamda məqsəd yoxdur. Faydalı ömür var. Əksinə uzun ömrün bəzən o ləvazimatın mütəala Allah pisləyib Quranda. Biri Həc surəsinin 5-ci ayəsi. Allah buyurur və minkum mən yurəddu ilə ərzəlil ömr likəyla yələmə min bədi ilmin şeyə. Sizdən bəziləri o ömrün belə ən səviyyəsiz həddinə çatır. Sonra onu nə deyir? Hansı həddidir? Deyir, o zaman ki gəlir, yaddaş itir, güc bitir, bildiklərindən xəbər yoxdur, bildiklərindən əsər əlamət yoxdur. Yəni adam arzulayan nəyin bahasını olur olsun, mən həyatda qalmalıyam, yox. Adam arzulamalıdır, mən nəyin bahasını olursa olsun, yaranış məqsədinə çatmalıyam. Yasin surəsindəki ayə oxudum sözümün əvvəlində, mütəala Allah buyurur və mən nuəmmiruhu nunəkkisuhu fil xalq. Hər kimə biz uzun ömür vermişik və mən nuəmmiruhu, hər kəsi uzun ömür eləmişik, nunəkkisuhu fil xalq. Onu xilqətdə çevirmişik. Çevirmək, nunəkkisuhu nədir? Nunəkkisuhu tənkis sözündəndir. Kasanı, fincanı, piyaləni baş aşağı çevirməyə deyərlər tənkis. Necə? Yəni bir adam bir gün cavan idi, cavanlığın gücü var idi, cavanlığın qüdrəti var idi, yaddaşı var idi, qolunun gücü, hər bir şey. İndi ki qocalığın tam yuxarı həddinə çatır, Allah deyir, nunəkkisuhu fil xalq. Xilqətin çevirərik başa aşağı. Yəni güc bitdi, hey qutardı, hərəkət dayandı.
Cavanlıq ömrün gözəl çağıdır. Qocalığın da barəsində rivayətlərimiz var ki, aruzda əgər qocalar varsa, Allahın əmanətidir, ehtiramla onlarla rəftar edir, sizdən qabaq müsəlman olublar, sizdən artıq təkbir deyiblər, Allaha bəndəlik eləyiblər, ömür abadlaşdırıblar, onların hörmətini saxlayır. Amma bu sözləri ki, Qurani-Kərim bizə öyrədir ki, ömrün uzunluğu barəsində deyir bu məqsəddir. Hətta bir yerdə yəhudiləri uzun ömürlüyə hərisliyi üçün qınayır. Allah Bəqərə surəsində buyurur: "Yəvaddu ahaduhum law yu'ammar alf sənə." Onların bəziləri, bunlar o qədər hərisdilər dünyaya, arzulayırlar, sevirlər ki, 1000 il yaşayalar. Əlbəttə 1000 ildən məqsəd Quranın burada dediyi təyindir, təksirdir. Yəni çox yaşamaq istəyirlər. Amma İslami maarifçilik deyir, mühüm budur. Mühüm nə qədər yaşamaqdır, necə yaşamaqdır. Mühüm budur, ömrün, gününün üstünə günbə-gün gəlincə Allah rizasına günbə-gün gələ. Dünən əgər 40 yaşım var idi, 40.000 ibadət mərhələsi, ibadət, zikr ötürmüşdüm. Bugün 41 yaşım varsa onu 41.000'ə çatdırasan, misal. Yoxsa gün-günün üstünə gəldikcə günahın üstünə gələ, bu ömrü insana zəlalətdən başqa bir şey verməz. Baxın İmam-ı Zeynul Abidin, İmam-ı Səccadın dualarına. O Allahdan ömür istəmir. Görün nə istəyir, necə istəyir. Deyir, İlahi əmmirni, Allah mənə ömür ver. İz kana umri bəzlətən fi taati. Bir dənə şərtin altında ki, o ömr sənin itaətüvə sərf oluna. İz kana umri bəzlətən fi taati. Fəin kana umri mərtəqənli şeytan. Yox, əgər belə olmayacaqsa, əksinə, mənim ömrüm şeytanın otlağı olacaqsa, təqbilni iləyik. Məni qəbz ruh elə özüvə tərəf. Haçan, qəblə ən yəsbugə moqtukə iləyyə. Ondan qabaq ki, sənin narazılığın mənim barəmdə formalaşa. O yəstəhkimə əzəbukə ələyyə. Ya ondan qabaq ki, qəzəbim mənim haqqımda möhkəmlənə. Demir mütləq mənə ömür ver, fəqət yaşayım 90 il, 100 il, 120 il, yox. İnsan ömrünə yaraşığından ibarətdir. İnsanın ömrü axirətin əkənəlcəyinə təbdil ola. Günə artırılan hər bir gün onun ibadətinə, bəndəliyinə, düzlüyünə sərf olunan bir mərhələ ola. Məsələn, dünən cavan idi, bəlkə də Allah yolunda deyəcəyi bir dənə haqq kəlməyə cavanlıq icazə vermirdi. Bu günləri qocalığın, ağsaqqalın şansından, hörmətindən istifadə edib, haqq deyiləsi yerdə bir dənə haqq edir. Ondadır ki, bunun ağsaqqalından bəhrələndi. Ondadır ki, insan qoca yaşından faydalandı. Biri budur bir zaman həqqin tərəfdarı. 3 dənə cavan ola, çoxları da deyərlər ki, bunlar bəlkə də başa düşmürlər, ömür gün görməyiblər, təcrübələri yoxdur. Onda biraz effekt az olur. Amma onda ki, həqqin müdafiəsinə doğrudan dində, ömürdə, yaşda, İslamda saçın saqqalın ağartmış insanlar durular, söz deyirlər, haqqı müdafiə eləyirlər. Ondadır həm haqq öz yerin rahat tapa bilir, həm onların o keçən ömrünün, o yaşlarının o yaşda da faydasını görürlər. Allah and verirəm əzəmətinə, böyüklüyünə, günbə-gün ömrümüzə atdıqca təqvamıza, imanımıza, şəxsiyyətimizə, haqqın uğrunda o sinnimizdən, yaşımızdan istifadə edib xidmət göstərməyimizə yardımcı olsun. Allah and verirəm əzəmətinə, böyüklüyünə. Ömrün hər hansı bir yaşında olsuq,
ömrün o yaşının rızasını bizə əta eləsin. Cavanlıqda cavanlıq rızasın, qocalıqda qocalıq rızasın halımıza şamil eləsin. Bizləri təqva ilə yaşadıb, təqva ilə dünyaya gedənlərdən qərar versin. Bismillahirrahmanirrahim. İnna a'teynakal kevser fesalli li rabbika venhar inne şaniyeke huvel abtar. Sadakallahul aliyyul azim. Allahümme salli ala Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselam ala Resulillahil amin ve ala emiril müminin Ali ibn Abi Talib ve ala Fatıma Zehra seyyidetin nisa'il alamin. Vel Hasan vel Hüseyin ve Ali ibn Hüseyin ve Muhammed ibn Ali ve Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa ve Muhammed ibn Ali ve Ali ibn Muhammed vel Hasan ibn Ali vel halefis salihil mahdi. Ruhi ve arvahul alemine li turabi mekdemihil fida. Amma ba'd ibadallah usikum ve nefsi bi tekvallah. Allah bəndələri daha bir dəfə cümənin günü bu müqəddəs ocaqda özümü və sizi ilahi təqvaya dəvət edirəm. İlahi təqva mütəal Allahın vacib dediklərin yerinə yetirmək, haram dediklərindən çəkinmək, eşqə, məhəbbətə layiq olan pərverdigarımızı sevməkdən ibarətdir. İnsanlar adətən insanların ruhuna, təfəkkürünə yüklənən şüarların təsiri altında öz həyat tərzlərini formalaşdırırlar. Xalqın idrakına hansı şüar həyat prinsipi kimi yeridilərsə, o şüar və o həyat prinsipinə uyğun olaraq insanlar formalaşır. Məsələn, biz Quran-ı Kərimi müşahidə eləyəndə görürük bir millətin haqqında Quran-ı Kərim danışır ki, o millətin idrakına yeridilən bir təfəkkür tərzi, bir həyat prinsipi ondan artıq insanı o zəmində ortaya qoya bilməzdi. O da Fironun cəmiyyətidir. Baxırıq, görürük, Fironun cəmiyyətinin beyninə yeridilmiş şüar bundan ibarət idi. Firon deyirdi, Ənə Rabbukumul Əla. Mən sizin uca olan pərverdigarınızam. Və yuxarı mənbədən idarə etmənin ən ali səviyyəsindən xalqın beyninə yürüdülən o prinsip insanların həyat tərzinə dönəndə o millətdən, çölədən artıq bir şey ələ gəlməzdi. Bu qeyri-mümkün idi. Bütün insanların idrakında olmuş şüarlar o idrakdakı şüara uyğun eşikdə insanı formalaşdırır. Firon deyirdi, Ənə Rabbukumul Əla. Mən sözün uca olan pərverdigarınızam. Və bu şüar xalqa yeridilirdi. Bu şüarın qarşısında bunu beyninə yeridilmiş bir millət baxırdı, görürdü pərverdigar o, mənə də pərverdigarın müqabilində elə köləlik düşər. Elə ona uyğun da kölə kimi formalaşırdılar. Onda ki Musa gəldi, köləlikdən fərqli bir həyatın carçısı oldu, masallı dili dösək cəmaata çoçun gəldi. Bu necə bir söz? Musanın sözü qəribə görünürdü. Səbəbi bu idi, beyinlərə yeridilmiş ruh, şüar, həyat prinsipi köləlikdən ibarət idi. Ənə Rabbukumul Əlanın bundan başqa məhsul ola bilməzdi. Həmişə daima bu cürdür. Xalqın beyninə yürüdülmüş təfəkkür, o təfəkkürə uyğun insanları cəmiyyət ortalığa qoyur. Baxın, bəzi təfəkkür ki, ümumiləşir, misal olaraq bəziləri deyir, 5 günlük dünyadır, heç kef elə. Əgər təsəvvür edirsiniz, bu düşüncə xalqa ilqa ola. Bu düşüncə ilqa olmuş xalq, bu çərçivədə yalnız və yalnız bunun məhsulu olaraq bir əyyaş cəmiyyət ortalığa qoymaq olar. Bundan artıq bu şüar, bu təfəkkür insana bir şey verə bilməz. Ya əgər bir dənə təfəkkürü ümum millətə yeridəsən, palaza bürün, ellə sürün, sənin neyvə lazımdır?
belə bir cəmiyyətdə bu təfəkkür ümumiləşəndə, dərk etmənin mərkəzində yerləşəndə, da bu cəmiyyətdən yaltaq, rükun, sakin, quzu balasından başqa heç bir məhsul ələ gələ bilməz. Əqidəsində də o cürdür, insan baxışında da o cürdür. Baxış insanda çox təsir qoyur. Təfəkküründə qəbul elədiyi prinsiplər insanın mənliyin və şəxsiyyətini təşkil edir. Ateizm cəmiyyəti də bu cür idi. Təsəvvür edirsiniz, ateist cəmiyyəti deyirdi. Nə Allah var, nə bu varlığın əvvəli var, nə sonu var, nə hesabı var, nə kitabı var. Bu düşüncə ümumiləşəndən sonra bu təfəkkürün məhsulundan siyasətində də, ibadətində də, ictimai işlərində də, ticarətində də bundan dinsiz, Allahsızdan başqa insanı ortaya qoymaq olmaz. Çünki bu təfəkkürün məhsulu budur. Varlığa baxışı yalnız bunun əsasında formalaşır. Əgər insanın baxışı bundan ibarət olarsa, Allahsızlıq hakimdir, Allahsızlıq hər yerə şumul tapanda, o Allahsız düşüncə, o cəmiyyətin beyninə yeridilmiş o düşüncənin məhsulunun qalıqların bugün də bizim cəmiyyət şahidi olmaqdadır. Amma Peyğəmbərlər nə edirdi? Peyğəmbərlər də Allahın qanununa əsasən istəyirdi bir dənə düşüncəni xalqın idrakına, təfəkkürünə yeridə. Onların baxışı bundan ibarət ola. Yuminunə billah və yə'məlunəs salihat. Allaha iman və salih əməllər. Bir dənə insanın Peyğəmbərlər istəyirdi, həyat prinsipi. Nə həyat 5 gündür yeyic kef elə, nə bu olmaya. Nə özləri kimi bir aciz bəşərin uluhiyyəti pərverdigarlığı olmaya. Nə varlıqda heç nəyin sorğunun, hesabın, kitabın olmadığı ola, yox. Bir dənə şey istəyirdilər, cəmiyyətə yeridələr, həyat prinsipinə döndərələr. O da budur, yuminunə billah və yə'məlunəs salihat. Allaha imanları ola və salih əməllərin icrasına. Bunun nəticəsi bu olur, sağlam düşüncə və sağlam idarə etmə. Amma dedik, cəmiyyətin ruhuna bunları adətən yuxarı təbəqədən yeridirlər. Elədir. Elə bu səbəbdəndir, hədisdə deyir, ən-nasu əla dini mulukihim. İnsanlar öz hakimiyyətlərinin, məliklərinin dinində qərar tapırlar. Yəni, əgər o cəmiyyətin ümumi həyat prinsipin məlikləri hansı metodun üstündə qurarsa, axirət mehvərri, ya dünya mehvərri, ya əyyaşlıq mehvərri, ya səadət mehvərri, cəmaət onun üzərində hərəkət edəcəklər. Bu ki, Allah xalqın önündə olan rəhbərliklərin məhz Peyğəmbər və imam olmaqlığın qərarı verdi. Buna görə idi ki, istəyirdi onların həyat prinsipləri sağlam, doğru və düzgün olmuş ola. Allah and verirəm əzəmətinə, böyüklüyünə, cümləmizə həyatımızda seçdiyimiz həyat prinsiplərimizi Allah, Peyğəmbər, imam prinsiplərinə uyğun qərar versin. Allah and verirəm əzəmətinə, böyüklüyünə, dünyanın nicatı, Həzrət Höccət ibn-i Həsənin mübarək əlindədir, Allah o ağanın zuhurunda təcil elə. Allah sən and verirəm əzəmət və böyüklük və dini dünyamızı abad elə. Din yolunda, Quran yolunda, hizab yolunda həbsdə olanları tezliklə Musa ibn Cəfər hörmətinə azad elə. Allah sən and verirəm əzəmət və böyüklük və bu xalq, bu cəmiyyət, bu mömin insanlar, hər nə ki həvaic şəriyyələri var, bərabarda bir xeyr elə. Bismillahirrahmanirrahim. Qul huvəllahu ahad, Allahus səməd, ləm yəlid və ləm yulad və ləm yəkulləhu kufuvan ahad. Sadaqallahu azim. Vəssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.